1992-ci ilin mayı. Bakıda hakimiyyət uğrunda mübarizə gedir. Qarabağda rayon və kəndləri, şəhərləri qorumalı olan silahlı dəstələr hakimiyyət mübarizəsində istifadə üçün paytaxta cəmlənirdi. Mayın 8-də Şuşanın işğalı davamlı ərazi itkilərinin başlanğıcı oldu. Şuşanın işğalından sonra Ermənistan silahlı qüvvələri Laçın rayon mərkəzini intensiv olaraq ağır artilleriya silahlarından atəşə tuturdu. 1992-ci il mayın 16-dan 17-sinə keçən gecə Şuşa şəhərinin Turşsu deyilən ərazisindən və Ermənistanın Görüs rayonu istiqamətindən hücuma keçən erməni ordusu mayın 18-də Laçını işğal etdi. Ərazi nöqteyi nəzərdən Laçın rayonunun işğalı Ermənistanı Dağlıq Qarabağla faktiki olaraq belə deyə, torpaq yolundan, magistral yolundan birləşdirdi ki, bu da Ermənistana imkan verdi ki, həm Qarabağda olan ermənilər sərbəst şəkildə Ermənistana gedib gələ bilsinlər, həm Ermənistan dövləti özünün silahlı bölmələrini, silah sursatını və ərzağını asanlıqla Dağlıq Qarabağa cəmləşdirdi və Dağlıq Qarabağda möhkəmlənən Ermənistan ordusu sonraki mərhələrdə Azərbaycanın digər rayonlarının işğal edilməsini həyata keçirdə bildi. İşğaldan əvvəl Laçını ən son tərk edən jurnalistlərdən biri Rauf Arifoğlu orada gördüklərini, yaranmış başsızlığı reala danışdı. Şuşanın 8 may tarixindən etibarən işğal altına girməsi ilə və oradan Şuşanı müdafiə edən hərbi hissələrimizin çıxması ilə Laçına ciddi təhlükə yaranmışdı. Ona görə də Bakıda ürəyi istəyən, Laçına dəstək vermək arzulayan, hər hansı formada orada olmaq istəyən hər kəs o istiqamətə axışırdı. Biz də bir neçə dostumuzla haradasa ayın 11-də ya 12 mayda getdik Laçına. Gedərkən yol boyu mənzərələr heç xoş deyildi. Panikayla hamı qaçırdı. Heyvan sürüləri, ev kökləri, insanların kökləri, yəni bir panik durum var idi və nəzarət də yox idi. Getdik çatdıq Laçına, dostumuz, yaxından tanıdığımız Laçın alayının komandanı Arif Paşayevlə görüşdük. O çox nikbin və çox inamlı idi. Laçın alayı böyük bir qüvvə idi. Laçını müdafiə edə bilərdi, Laçını qoruya bilərdi. Amma o bölgədəki, ətrafdakı panik vəziyyət və siyasi durum həm Azərbaycan Xalq Cəbhəsinin, həm ona müxalif olan qüvvələrin siyasi maraqları əsgərlərə də təsir eləmişdi. Yəni, düşünün ki, əsgərin ailəsi köçür, özü döyüş bölgəsində mövqeyində necə qala bilər? Yəni, ailə orada yaşayır, onlar da könüllülərdir. O baxımdan mən gənc idim o zaman və buna baxmayaraq burada görürdüm ki, bu vəziyyət fəlakətə doğru aparır. Əlimizdən də bir şey gəlmirdi zaten. Yəni, o zaman üçün rıçaqlarımız yox, ordumuz yox. Və eyni zamanda da həmin müddətdə Turşsu ətrafına yığışmış Şuşayla Laçın ətrafına və Şuşayla Laçın arasındakı Turşsu məntəqəsinə yığışmış qüvvələrimizə Bakıdan bir siyasi liderin rəhbərliyi ilə kömək gəldi, sonra onlar qəfildən geri çəkildilər. Bu da oradakı insanların psixologiyasını qırdı, darmadağın etdi. Həmin dövrdə Laçından və ətraf rayonlardan çıxarılan Azərbaycan Silahlı Qüvvələrinin əksər bölmələri Bakıdakı siyasi qarşıdurmalara cəlb olunurdu. Yəni, paytaxtdakı silahlı aksiyalara qoşulan ordu cəbhə bölgələrindəki mövqələrimizi nəzarətsiz qoymuşdu. Və Bakıda da gəldik 14 may, 15 maya keçən gecə Ayaz Mütəllibov artıq hakimiyyətini geriyə götürmüşdü. Sonra Azərbaycan Xalq Cəbhəsi o hakimiyyəti ondan küçə döyüşləri ilə geriyə aldı. Ölkə daha da qarışdı və ölkənin də başı qarışmış bir məqamda Laçın işğal altına düşdü. Bir neçə gündən sonra Laçın alayı da döyüşə-döyüşə ərazini tərk etmək məcburiyyətində qaldı və bununla da siyasi oyunlar, qarqaşalar və mövqələrdən əskəri hissələrin geri çəkilməsi, Bakıya gəlməsi, siyasi oyunlarda iştirakının siyasi teatrlarda demək, əskəri mundir geyinmiş qüvvələrin iştirakının vacibatı o bölgələrin Şuşadan sonra Laçının da işğal altına düşməsinə və Azərbaycanın
fəlakətə, fəlakət deməli, kollapsa düşməsinə səbəb oldu və bu vəziyyət uzun zaman davam edədi. Başqa rayonlar sonra Zəncirvari işğal altına düşdü. Ondan sonra bir uzun bir müddət məğlubiyyət altında yaşayası oldu. İşğal nəticəsində Laçın rayonunun əhalisi etnik təmizləməyə məruz qaldı, 300-dən artıq hərbi və mülki şəxs həlak oldu və itkin düşdü. Laçın 28 il işğal altında qaldı. Artıq tarixə çevrilən işğal gününün 29-cu il dönümündə isə vəziyyət fərqlidir. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında həyata keçirilən əks həmlə əməliyyatı və Ermənistanın kapitulyasiyası nəticəsində Laçın bir şəhid də vermədən işğaldan azad edildi. Artıq Qarabağın bir hissəsi kimi Laçın da azaddır.